Azərbaycan pasportu ilə 69 ölkəyə vizasız səfər etmək mümkündür. Bu haqda məlumat İsveçrənin Henley & Partners şirkətinin dünya ölkələrinin yeni pasport reytinginə yer alıb. Hüquqşünas Azər Məmmədov deyir ki, hazırda iki tərəfi dövlətlərarası müqavilə uyğun olaraq 3 qrup insan vizasız səfər edə bilər. Bu ölkələr məsələn Almanya, Argentina, Avstriya kimi ölkələrdir ki, burada sadəcə diplomatik və xidməti pasportu lazımdır ki, ora vizasız səyahət eləmək olsun. Bu vizasız qalma müddəti qarşılıqlı razılıq əsasında müəyyən olmuşdu və ölkələrə görə dəyişir bu. Rusiya Federasiyasından 90 gün müddət müəyyən olmuşdur. Digər ölkələrindən də qarşılıqlı razılıq əsasında bu günlər müəyyən olmuşdur. Yəni, bu müddətdən artıq qaldıqda vətəndaş həmin ölkələr tərəfindən müəyyən cərimələr və ya sanksiyalar tətbiq oluna bilər. Ekspertlər deyir ki, siyahı tərtib olunarkən iki ölkə arasında diplomatik əlaqələr də nəzərə alınır. Hazırda vizasız səfər mümkün olan ölkələrə bizim vətəndaşlarımızın marağı böyükdür. Vizasız dedikdə bu tam vizasız deyil. Təbii ki, orada havalimanında giriş-çıxış vaxtı pasportlarına möhür vurulur və orada yerində bəlli bir rüsumlar var ki, onlar ödənilməklə yəni, ölkə giriş-çıxış mümkün olur. Turlar da əlbəttə ki, yəni, əsasən bunlar biznes yəni, gedişlər olur ki, hansı ki işlərlə bağlı bizim vətəndaşlarımız gedib öz bizneslərini həyata keçirirlər, müraciətini edirlər bu formada. Mütəxəssislər deyir ki, vizasız səfər zamanı səyahət sığortası etmək məqsədə uyğundur. Çünki bu sığorta növü xaricdə olan zaman bədbəxt hadisələrin və qəfil xəstəliklərin baş verməsi nəticəsində yaranan maddi xərclərin ödənilməsinə təminat verir. Nilufər Səlim, Emin Tağıyev, Təli Səhər.